Masa bastır bu Serhat Bey, halacım geldi diye. Masa bastır bu Serhat Bey, halacım geldi diye. Masa bastır bu Serhat Bey, halacım geldi diye. Sen de daha masa çok meydanlısın divana. Benim bu ahvalıma olma cinan bicana. Benim bu ahvalıma olma cinan bicana. Dünenin uşaklar da bugün değil meyhana. Eytibar kalmayımdı dövrana kim geldi diye. Eytibar kalmayımdı dövrana kim geldi diye. Şun dağıtmadın o dünyasın. Mesut dünenki uşak Orhan'a kim geldi? Toplam dünenki uşak Orhan'a kim geldi? Yaxşı meyxan ne diyen? İnsan için en'an var. Menden bir uzun sözleri yığmışam yığcam var. Bizim bu vətəndən elə tər elə ilham var. Rusiyadan da Azərbaycan'a kim geldi deyir? Rusiyadan da Azərbaycan'a kim geldi deyir? Hesabları qalıqalı yandır geçsin. Tabi hesabları qalıqalı yandır geçsin. Başıma mən çekim sıqalı. Bunları kuşka edib neler uşey kriminalı. Mən də girib çıxaram zindana kim geldi deyir. Mən də girib çıxaram zindana kim geldi deyir. Bilmirəm akşı bunlar hansı mələkdən törənib. Koyğun nereyi aç hansı mələkdən törənib. Polisən doğrudan mı bak bu köpeğinle törənib. Çöpey oğlun balası heyvana kim geldi deyir. Çöpey oğlun balası heyvana kim geldi deyir. Hansı dedi daha mehmanı getmirəm qabul dedi. O sizin kimi gündə bir ət taze üsul dedi. Dər budur ki bu vətən hər oğula oğul dedi. Nə olsun vətən anamdır, ana kim gəldi deyib. Nə olsun vətən anamdır, ana kim gəldi deyib. Yaman meyxananın yaman çıxartmış zayını. Məsik etməyin bugün şairlərimizin fayını. İnşallah Allah verisi Samirə övlad faydı. Samirə kardeşi qardaşlığına kim gəldi deyib. Samirə kardeşi qardaşlığına. Samirin toy akşamı da itməyib niyaddaşımız. Samirin toy akşamı da itmeyecek yaddaşımız. Yenə də cəm olubdu yaxın bizə sindaşımız. Deyirəm ki xoşbət olsun Samir qardaşımız. 100 qram araq süzür iskana kim gəldi deyir. 100 qram araq süzür iskana kim gəldi deyir. Aydın ömrü boyu sözdə dili şeynisi var. Orhan ulduzunlara bu gün para jeynisi var. Ay kişinin bu karavanın da para jeynisi var. Bana bu soy olmanın zindana kim gəldi deyir. Soy oğlanım zindana kim geldi diye. Ben ne kadar dert çekirem kamkarım olup dilip. Ne kadar dert çekirem derdimi herkes bilip. Bunlar meniyle hem ağlayıbdı hem sinde gülüp. Yuxuda görmüşem ki Orhan ölüp hamı gelip. Yaxşı ki öldü getdi ehsana kim geldi diye. Yaxşı ki öldü getdi ehsana kim geldi diye. Olmayıbdır istedadı. Aydın kızışıp dur asılıp kol kanadı. Ahlisi pirlisi ondan sonra aydın uhadı. Bu ne vəziyyətdir axı surbana kim geldi? Bu ne vəziyyətdir axı surbana kim geldi? Yutuba da düşsün sifəti. Bir nəfər istəyir ki yutuba da düşsün sifəti. 100 manat verib təmizlətdirir bütün həyəti. Ondan sonra da ayaq altına atır sənəti. 100 manata qurur bir dəhə torxana kim geldi deyir. 100 manata qurur bir dəhə torxana kim geldi deyir. Başı bunlar sənətin şeyləridir, zatlarıdır. Elə bilmə ki bunlar meyxana cəllatlarıdır. Sən elə bilmə bunlar meyxana cəllatlarıdır. Ailə var üzvləri meyxana ustalar. Evdə baldız kürəkən qaynana kim geldi deyir.
Ama geç Zeyhan'ı kardistan'a kim geldi deyip. Biri onun oğlum de o birisi de tanıyorlar. Bu ömür bizler için beş günlük hanı yola. Bu sənət bu dəğən, bu sənət həsən soxdu bir dər dəyirmanı yola. Afrika ay kişinin istana kim geldi diye. Afrika ay kişinin istana kim geldi diye. Soyun kıymetini sahtıracak. Biraz bunu fırladım vah gelecek attıracak. Ay kim sen öl bunlar ahrı məni tutturacak. Var dursa bir dana bas gel yana kim geldi diye. Var dursa bir dana bas gel yana kim geldi diye. Ay kişi bilen bilir hırdalanda zatımızı. Bizim Allah verimdir ay Orhan biz zatımızı. Geldi şimdiden götürü kardeşi. Yardımızı. Hırmana kim geldi diye, gel şartı şunda kesey. Hırmana kim geldi diye, kim geldi diye. Kimin hırmana kulluk eyliye, bizim el atılığında meydana kulluk eyliye. Ona bak utanmayın şeytana kulluk eyliye. Halbuki mehletin şeytana kim geldi diye. Halbuki mehletin. Bu hele tanımıyor özünün şeytanını. Ben bunun meyhanasından tuturam yoksa. Çağırsa hakikatte hamsı kisteder yanını. Bakma buradan sözünü itir bana kim geldi diye. Ahmiyev dur qanımızdan hez adam tutdurma. Bizi Pərviz usatan orqana kim gəldi deyir. Bizi Pərviz usatan. Əşi bu meyxanada hamızdan əvvəl qalıram. Çünki mən hələ bu yaşda sənəti mükəmməl qalıram. Baxıram bu ruslana matını həddər qalıram. Bu axıq danıya oxşamır, dana kim gəldi deyir. Bu axıq danıya oxşamır, dana kim gəldi deyir. İstəsən söz deməyə sənə verərəm imkanını. O qədər sözlümüşəm, etməmişəm noxsanını. Ay için xayiş edirəm, bayda tulla ruslanını. Bu nədir, mənə girir üsyana kim gəldi deyir. Bu nədir, mənə girir üsyana kim gəldi deyir.